Postmüharibe dövründə media işçilərinin peşə vəzifələrini yerinə yetirərkən minaya düşməsi bizim qəddar və amansız düşmənlə üz-üzə olduğumuzu bir daha sübut edir. Bunu media eksperti Qulu Məhərrəmli Reala açıqlamasında bildirdi. Dünya ictimaiyyəti, Azərbaycan hökuməti nə qədər beynəlxalq səviyyədə bu məsələni qaldırır ki, bunlar minalanmış deməli, zonaların xəritələrini versin. Yəni, belə çox anti-insani, anti-humanist belə bir situasiyayla üzəyik. İkinci bir tərəfdən, əlbəttə bu həm də bir xəbərdarlıqdır bizim vətəndaşlarımız üçün, ümumiyyətlə belə bütün peşə sahibləri üçün ki, yəni işğaldan azad olunmuş ərazilərə, yəni gedəndə həddindən artıq ehtiyatlı olmaq lazımdır. Çünki hər addımda, hər qarış torpaqda təhlükə var. Qeyd edək ki, Dövlət Televiziyasında operator vəzifəsində çalışan Siraj Abuşov və Azərtac Dövlət Agentliyinin xüsusi müxbiri Məhərrəm İbrahimov səhər saatlarında xidməti vəzifələrini yerinə yetirərkən Kəlbəcərdə minaya düşərək həlak olublar.